Azərbaycan ordusunun mövqeyləri bir neçə istiqamətdən yenə atəşə tutulub. Ötən gün saat 18:25-dən bugün saat 00:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Aşağı Çorça, Gorus rayonunun Xəzinəvar və Burun yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə, Laçın rayonunun Hacılar yaşayış məntəqələri və Qaragöl istiqamətlərində yerləşən mövqeylərinə müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəş açıb. Bundan başqa ötən gün saat 18:10-da Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeyləri də müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz adekvat cavab tədbirləri görüb. Məlumatı Müdafiə Nazirliyi yayıb.